Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva Şuşa, Füzuli və işğaldan azad olunan digər bölgələrə gediblər. Səfər zamanı Prezident Əhməd Bəli Füzuli-Şuşa avtomobil yolunun 27-ci kilometrində Füzuli-Şuşa yolunun, həmçinin Füzuli rayonunda havalimanının təməllərini qoyub. Füzuli-Şuşa yolunun yeni işlənmiş layihəsinə körpü və tunellərin inşası daxildir. Yeni yol Füzuli Havalimanı ilə əlaqələndiriləcək və bu yoldan İsa Bulağına yeni yol çəkiləcək. Dövlət başçısı və birinci xanım yolun təməlini qoyublar. Sonra Prezident İlham Əliyev Füzuli rayonunda Beynəlxalq Havalimanının təməlini qoyub. Uçuş enməz olağının uzunluğu 2800 metr olacaq havalimanı beynəlxalq standartlara uyğun infrastrukturla təchiz ediləcək. Bu azad edilmiş bölgələrimizin İnkişafı üçün çox önəmli bir layihədir. Füzuli Beynəlxalq Havalimanı bu il istifadə verilməlidir. Hər halda uçuş enməz olağı bu il istifadə verilməlidir. Hava limanının binası isə ola bilər bu il, ola bilər gələn il istifadə veriləcək. Bu havalimanının əsas məqsədi Şuşaya xarici qonaqların gəlişini təmin etməkdir. Çünki buradan Şuşaya olan məsafə o qədər də böyük deyil. Və nəzərə alsaq ki, bugün Füzuli-Şuşa 4 zolaqlı və bəzi yerlərdə 6 zolaqlı yeni avtomobil yolunun təməli qoyulub. Xaricdən gələn qonaqlar Füzuli Beynəlxalq Havalimanına gələrək çox rahat və qısa müddət ərzində Şuşa şəhərinə gələ biləcəklər. Prezident və ailə üzvləri Füzulidən Şuşaya gedərkən Xocavənd rayonundan da keçiblər. Prezident Şəkərçik kəndində olarkən bu kəndin Füzuli şəhərinə bitişik olduğunu vurğulayıb. Şəkərçik kəndi uğrunda da şiddətli döyüşlər getdiyini xatırladıb. Baxın, necə də gözəldir bizim ölkəmiz. Bütün bu ərazini işğalçılardan qəhrəman Azərbaycan ordusu azad edib.